Bakıda metroda qadın qatar reysinə düşüb. Bu barədə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Bəxtiyar Məmmədov məlumat verib. O bildirib ki, hadisə bugün saat 12:51-də metronun gənclik stansiyasında qeyd alınıb. Stansiyaya yaxınlaşan qatarın maşinisti qatarı saxlayıb məlumat verib. Gərginlik çıxarılıb, sərnişin stansiya yolundan götürülüb. Avqustun 8-i saat 01 radələrində Xətai rayonunda intihar hadisəsi baş verib. Baş prokurorluqdan verilən məlumata görə rayon sakini 1991-ci il təvəllüdlü Mirzəyev Ramal Rafiqoğlu özünü yaşadığı mənzildə asaraq intihar edib. Faktla bağlı Xətai rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, Fanat Azın məlumatına görə Mirzəyev Azərbaycanın 17 yaşadək qızlardan ibarət yığmasının inzibatçısı kimi fəaliyyət göstərib.